Adətən yol polisi ilə bağlı xəbərlərimiz qayda pozuntuları və ya cərimələrlə bağlı olur. Lakin bu dəfə Sumqayıt şəhərində baş verən hadisə fərqli xarakter daşıyır. Səhhətində ciddi problem yaranan azyaşlının həyatı məhz yol polisi sayəsində xilas olub. Hadisənin təfərrüatlarını izləyək. Həkimlər bildirir ki, test çatdırılmasaydı, vaxtında müdaxilə olunmasaydı, başqa bir fəsadlar törənə bilərdi. Yol polisi sürətlə digər maşınları keçməyə çalışır. Ancaq bu dəfə hansısa qayda pozanı saxlamaq üçün yox. Maşındakı uşağı xəstəxanaya çatdırmaq üçün səy göstərir. Görüntülər dünən 21 radələrində Sumqayıt yolunda qeydə alınıb. Sumqayıtın Köroğlu küçəsində övladının səhhətində problem yaranan İlham Əzizov ona ilkin tibbi yardım göstərməyə çalışır. Övladının hərarəti qalxmışdı. Bilirsən, anasından bərabər bir yerdə, öz şəxsi avtomobilinə. Dedik, çatdıraq xəstəxanaya, hərarətini ötsünlər, ilkin tibbi yardım göstərsinlər. Halı qarışmamışdı çoxdur, yəni ağırlaşmamışdı. Hərəkət zamanı anidən uşağın halı qarışdı, qızdırması qalxdı, dili qatdalandı. Saxladım avtomobili, ondan sonra düşdüm uşağımın dilini açmaq üçün və ikinci tibbi yardım özümü göstərmək üçün. Bu anda vəziyyəti görən polis əməkdaşı onlara yaxınlaşıb. Yaxınlaşdığı mənə ki, bəs nə kömək lazımdır, nəyə ehtiyac var? Dedim, imkan varsa müşahidə edin məni, xəstəxanaya çatdıraq da, yolları açmaq üçün. Belə də alınmırsa, sözviz xidməti maşınına mənə kömək edin, yəni xəstəxanaya çatdıraq. Sağ olsunlar, təşrif edir ki, gəlin əyləşdik xidməti maşına, gedək. Əyləşdik xidməti maşına mövcud şəraitdə bir zərurətlə qədər öz xidməti ərazilərini tərk etməli oldular da, polis əməkdaşları. Çatdırdı xəstəxanaya, ikinci tibbi yardım göstərildi. Yol patrol xidmətinin əməkdaşı Zaur Vəliyev uşağı qısa müddətdə Sumqayıt şəhər xəstəxanasına çatdırıb. İstibbi yardım göstərdik, lakin uşağın vəziyyəti çox ağır idi. Biz köməkliyimizi göstərdik, patrol maşını əyləşdirdik. Və qısa bir müddətdə Sumqayıt şəhər xəstəxanasına çatdırdıq. Belə bir hadisələr çox olur. Biz də əlimizdən gələn edirik. Bundan sonra da bu qayda duracaq. Həmin polis əməkdaşına öz dərin təşəkkürümü bildirirəm. Onun timsalında bütün polis əməkdaşlarına dərin təşəkkürümü bildirirəm. Sağ olsunlar ki, həm insani, həm də ki, xidmət tərəfdən öz yardımlarını, köməkliyini əsirgəmədilər bizdən. Qeyd edək ki, hazırda azyaşlının müalicəsi davam etdirilir. Vəziyyəti stabildir. Şəfəq Abbas, Bəkir Həşimov, Space Xəbər.